01 yanvar 2006-cı il tarixinə dək ölkəmizin pensiya sisteminin tətbiqi zamanı qanunvericilik üzrə əsas normativ hüquqi akt vətəndaşların pensiya təminatı haqqında qanunu hesab edilirdi. Həmin qanuna müvafiq olaraq, şəxsin pensiya hüququ yarandığı zaman əyani şəkildə təhsil aldığı müddət ümumi əmək stajına nəzərə alınırdı. 1 yanvar 2006-cı ildən tarixdən etibarən qüvvədə olan əmək pensiyaları haqqında qanunun 21-ci maddəsinə əsasən təhsil müddətinin staj kimi qəbul edilməsi dayandırıldı. Bu ilin önəmli yeniliklərindən biri qanunun bu maddəsinə yenidən baxılması və həmin bəndə yenidən açıqlama verilməsi oldu. Artıq şəxsin təhsil müddəti 01.01.2006-cı ilə kimi olubsa, həmin dövrün yenidən staj kimi qəbul edilməsi mexanizmləri bərpa edildi. Beləliklə, bu il, eləcə də son illər ərzində, pensiya hüququ əldə etmiş şəxslərin əyani şəkildə təhsil alması faktı varsa, müvafiq diplomla yenidən müraciət edərək, öz pensiyalarında artımı hiss edə bilərlər. İşçinin analıq məzuniyyətinə çıxması, analıq məzuniyyəti ödənişinin hesablanması, müavinətlərin verilməsi ilə bağlı müəyyən suallar doğuran məqamlar var. Mövzuya iqtisadçı ekspert Anar Bayramov aydınlıq çətirib. Əmək Məcəlləsinin hamiləliyə və doğuşa görə məzuniyyətlər adlı 125-ci maddəsinə əsasən, hamiləlik dövründə və doğuşdan sonraki dövr üçün işləyən qadınlara 126 təqvim günü, yəni doğuşdan əvvəl 70 təqvim günü və doğuşdan sonra 56 təqvim günü olmaqla 126 təqvim günü müddətində ödənişli məzuniyyət verilir. Doğuş çətin olduqda 2 və daha çox uşaq doğulduqda isə doğuşdan sonraki məzuniyyət 70 təqvim günü müddətində verilir. Azərbaycan Respublikası Nazirlər Kabinetinin 15 sentyabr 1998-ci il tarixli 189 nömrəli qərarı ilə təsdiq edilmiş məcburi dövlət sosial sığortası üzrə ödəmələrin və əmək qabiliyyətlərini itirmiş, müvəqqəti itirmiş işçilərə sığorta edənin vəsaiti hesabına ödənilən müavinətin hesablanması və ödənilməsi haqqında əsasnaməyə əsasən analıq məzuniyyəti ödənişinin hesablanması zamanı işçinin məzuniyyətə çıxdığı dövrdən əvvəlki son 12 aydakı cəmi əmək haqqı 12 ayda olan iş günlərinin sayına bölünür. Bir iş gününə düşən qazanc tapılır. Qazancın məbləği məzuniyyət dövründəki iş günlərinin sayına vurulur. Hamiləliyə görə müavinət tam olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ödənilir. Misal 1. Fərz edək ki, işçi 2 aprel 2021-ci ildən hamiləliyə görə məzuniyyətə çıxıb və onun aprel 2020-2021-ci illər, yəni 12 ay müddətində əmək haqqısı 2640 manat olub. Şərti olaraq hesab edək ki, 12 ayda iş günlərinin cəmi sayı 248 gündür. İşçi təqdim etdiyi xəstəlik vərəqəsinə əsasən 6 avqust 2021-ci il tarixində işə çıxmalıdır. Bu zaman işçiyə analıq məzuniyyəti hesablamaq üçün əvvəlcə hər iş gününə düşən orta qazanc məbləği tapılır. Yəni, 2640 bölünsün 248 iş günü bərabərdir 10 manat 65 qəpik. Sonra 2 aprel 2021-ci il tarixindən 6 avqust 2021-ci il tarixinə kimi neçə iş günü olduğunu müəyyənləşdirmək lazımdır. Tutaq ki, bu müddətdə 85 iş günü var. Bu halda cəmi analıq məzuniyyətini hesablamaq üçün gündəlik qazancı, yəni 10 manat 65 qəpik 85 iş gününə vurulur. Bərabərdir 905 manat 25 qəpik. Deməli, işçiyə analıq, yəni hamiləliyə və doğuma görə məzuniyyətinə görə 905 manat məzuniyyət düşür. İcbari ödənişlərə gəlincə, Vergi Məcəlləsinin 102.1.4-cü maddəsinə əsasən analıq məzuniyyətləri gəlir vergisinə cəlb edilmir. Sosial sığorta haqqında Azərbaycan Respublikası Qanununun 15-ci maddəsində isə göstərilir ki, analıq məzuniyyətində məcburi dövlət sosial sığorta haqqı hesablanmır. Əsasnaməyə əsasən hamiləliyə və doğuma görə müavinət alma hüququ ən azı 6 ay sosial sığorta stajı olan şəxslərə şamil edilir. Qeyd edək ki, 6 aylıq müddət bir iş yerində yox, ümumilikdə nəzərə alınır. Misal 2. Tutaq ki, AAMMC-nin işçisinin 1 illik sosial sığorta stajı var. Ancaq o, adı çəkilən təşkilatda 5 aydır çalışır. İşçi analıq məzuniyyətinə çıxması haqqında xəstəlik vərəqəsini işə götürənə təqdim edir. Bəzi işə götürənlər səhvən belə düşünürlər ki, işçinin təşkilatda işləməsi müddəti 6 aydan az olduğu üçün ona müavinət hesablanmamalıdır. Amma qeyd etdiyimiz kimi, bu zaman ümumi sosial sığorta stajı əsas götürülür. Misalımızdakı işçinin əvvəlki 1 illik sosial sığorta stajı imkan verir ki, işə götürən 5 ay müddətində çalışan işçiyə müavinət hesablasın. Misal 3. İşçinin əvvəlki iş yerlərində cəmi 3 ay sosial sığorta stajı olub. Son təşkilatda isə 4 aydır çalışır. İşçi xəstəlik vərəqəsi təqdim etdiyi halda
Ümumi sosial sığorta stajı dövrü 7 ay, yəni 3 ay əvvəlki plus 4 ay bu təşkilatda olduğu üçün ona müavinət hesablanır. Misal 4. İşçi analıq məzuniyyətinə çıxmazdan əvvəl əsas iş yerində 4 ay, bununla yanaşı əlavə iş yerində də 3 ay çalışıb. Bu halda işçi əsas iş yerinə xəstəlik kağızı təqdim etsə də ona müavinət hesablanmayacaq. Çünki işçinin ümumi sosial sığorta stajı 6 aydan azdır. O, əsas və əlavə iş yerlərində paralel dövrdə çalışdığından bu müddətlər toplanmır. Təcrübədə rast gəlinən yanlışlardan biri də müavinət hesablanmayan işçinin məzuniyyətə göndərilməməsi halıdır. Misal üçün, tutaq ki, AAMMC-nin ümumi sosial sığorta stajı 3 ay olan işçi analıq məzuniyyətinə çıxmaq üçün xəstəlik vərəqəsi təqdim edir. Şirkətin müavinət komissiyası işçinin cəmi sosial sığorta stajı 6 aydan az olduğuna görə işçiyə analıq məzuniyyətinə görə müavinət ödənilməməsi barədə qərar verir. Amma bu o anlama gəlmir ki, işçi analıq məzuniyyəti hüququndan istifadə etməyəcək. Bu halda işçi analıq məzuniyyətinə çıxır, ancaq ona hər hansı müavinət ödənilmir. Qanunla müavinətlərin aşağıdakı növləri vardır. 1. Aylıq müavinətlər. Dövlət qulluqçularına ömürlük müavinət, yaşa görə müavinət, 50-yə görə müavinət, ailə başçısını itirməyə görə müavinət, müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilmiş bəzi kateqoriya şəxslərə kommunal, nəqliyyat və ya digər xidmətlərə görə müavinət, 3 yaşına dək uşağa qulluğa görə müavinət, müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının uşaqlarına müavinət, valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların qəyyumlarına, himayəçilərinə müavinət, 1 yaşına dək uşağı olan az təminatlı ailələrə müavinət, vəfat etmiş Azərbaycan Respublikasının keçmiş prezidentinin arvadına və ya ərinə, öhdəsində olan uşağına Azərbaycan Respublikasının keçmiş prezidentinin və onun ailə üzvlərinin təminatı haqqında Azərbaycan Respublikasının Konstitusiya qanununa əsasən ödənilən müavinət, 5-dən çox uşağı olan qadınlara müavinət, övladlığa götürülən uşağa, o cümlədən 18 yaşına dək 50-yi müəyyən edilmiş uşağa görə müavinət. 2. Birdəfəlik müavinətlər. Radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslərə hər il müalicə üçün müavinət, uşağın anadan olmasına görə müavinət, dəfn üçün müavinət. Gələn ilin yanvar ayında pensiyalar 15%-ə qədər artırıla bilər. Bunu Xəzər Xəbərə açıqlamasında millət vəkili Vüqar Bayramov deyib. Onun sözlərinə görə inflyasiya təzyiqi nəzərə alınmaqla sosial dəstək tədbirlərinin həyata keçirilməsi üçün 2023-cü il üzrə dövlət büdcəsinin sosial yönlü xərcləri bu illə müqayisədə daha da artırılacaq. Bu pensiyalara da təsirsiz ötüşməyəcək. Millət vəkili deyib ki, ayrılan vəsait əhalinin, o cümlədən şəhid ailələrinin, qazilərin sosial müdafiəsi və sosial təminatının gücləndirilməsinin, az təminatlı əhalinin sosial rifahının yaxşılaşdırılması ilə bağlı tədbirlərin genişləndirilməsinə imkan verəcək. Gələn il əmək haqlarında da artımlar gözlənilir. Vüqar Bayramov bildirib ki, gələn il dövlət büdcəsinin 23,7% əməyin ödənilməsinə yönəldiləcək. Maaşların nə qədər artırılacağı isə ilin sonunda bəlli olacaq. Millət vəkili əlavə edib ki, sosial islahatların davamı olaraq vahid indeksasiya metodunun tətbiq edilməsi pensiyaların artmasına imkan yaradacaq.